Xalq artisti Rasim Balayev yeni yaradılan Azərbaycan Kinematografçılar İttifaqının sədri seçilib. RTV xəbər verir ki, bu barədə qərar yetişdiriliklə Azərbaycan Kinematografçılar İttifaqı və Azərbaycan Respublikası Kinematografçılar İttifaqının birləşməsi ilə bağlı keçirilən konfransda qəbul olunub. Yeni yaradılan ittifaqa sədri seçilən Rasim Balayev çıxışında Şəfiqə Məmmədovanın namizədliyini geri götürməsinin gözlənilməz olduğunu bildirib və etimad göstərənlərə təşəkkür edib.